Hadisə Bakı Qazax magistralının Hacıqabı rayonu Muğan kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Bərdə rayon sakini 23 yaşlı Coşqun Rızayevin idarə etdiyi pomidorla yüklənmiş Ford markalı avtomobil, Kürdəmir sakini Elçin Abdurrahmanovun idarə etdiyi mişar daşı ilə yüklənmiş yük avtomobilinə çırpılıb. Qəza nəticəsində Coşqun Rızayevin avtomobilində olan sərnişin 29 yaşlı Qabil İbrahimov ağır bədən xəsarətləri alıb. Zərər çəkən Kürdəmir xəstəxanasına çatdırılarkən yolda keçinib. Faktla bağlı Baş Dövlət Yol Polisinin İstintaq İdarəsi tərəfindən araşdırma aparılır. Elmətdin Xəzər, Bakı TV, Hacıqabol.